Hər vaxtınız xeyir. Koronavirus pandemiyasının, koronavirus təhlükəsinin qarşısını almaq məqsədilə hazırda Bakı şəhərində növbəti dezinfeksiya işləri aparılır. Dənizkənarı Milli Parkda hazırda xüsusi maddələrlə gördüyünüz kimi yerlər, o cümlədən skamyalar dezinfeksiya olunur və yanımda da hazırda Dənizkənarı Milli Park MMC-nin direktoru Rəfail müəllim var. Rəfail müəllim, xoş gördük. Xoş gördük. Rəfail müəllim, nə qədər texnika cəlb olunub ümumiyyətlə bu növbəti dezinfeksiya işlərinə və hazırda işlər nə yerdədir? Birinci dəfələ onu qeyd edeyim ki, Dənizkənarı Milli Park ərazisində dezinfeksiya tədbirləri mütəmadi olaraq həyata keçirilir. Dezinfeksiya tədbirlərinə Dənizkənarı Bulvar İdarəsinə məxsus xüsusi texnikadan cəlb olunub, onların gücündən istifadə olunur. Eyni zamanda xüsusi qruplar yaradılaraq ayrı-ayrı ərazilər üzrə həmin qruplar vasitəsilə əməkdaşlar tərəfindən bu tədbirlər həyata keçirilir. Onu qeyd etmək istəyirəm ki, ölkəmizdə karantin rejiminin yumşalması ilə əlaqədar yəqin siz də şahidiniz. Artıq Dənizkənarı Milli Park ərazisinə gələn insanların sayı durmadan artır. İstər bəzi təhsil müəssisələri, istər ərazidəki ictimai yaşayış obyektləri, idman qurğulardır, karusel, atraksiyon və bir digər bu kimi qurğular açıldıqca təbii ki, bizim də bu sahədə, sanitar hiqiyenin sahədə apardığımız işlər xeyli aktivləşir, intensivləşir. Bu məqsədlə, yəni bu gün də həmin tədbirlərdən biri həyata keçirilir. Onu da qeyd etmək istəyirəm ki, Dənizkənarı Bulvar İdarəsinin rəhbərliyi tərəfindən təsdiq olunmuş tədbirlərdə ən prioritet istiqamətlərdən biri də məhz sanitar hiqiyenik qaydalara riayət olunması, insanların sağlamlığı naminə atılan addımlardır. Biz də mütəmadi olaraq o tədbirləri həyata keçiririk. Sonda mən bir məsələni də sizin efir vasitəsilə onu xalqımıza müraciətləmək istəyirəm ki, operativ qərargahın tövsiyələrinə əməl etsinlər. Evdən çıxarkən, ayrı-ayrı ərazilərdə, xüsusən parklarda gəzərkən tibbi maskadan istifadəni, ara məsafəni, sonra sanitar hiqiyenik qaydalara riayəti önə çəksinlər. Bununla onlar təkcə öz çevrəsində olan, əhatəsində olan, əzizləri olan insanlar yox, insanlarla yanaşı. Həmçinin cəmiyyətdə bu virusa qarşı mübarizəyə öz töhfəsini vermək olurlar. Çox sağ olun, Rəfail müəllim, minnətdaram. Bəli, xatırladım ki, pandemiya ilə əlaqədar bulvar ərazisində dezinfeksiya işləri davam etdirilir və bir sıra mərkəzi küçələrdə də bu işlər aparılacaq.